Xəzər biz, nə fərqi var ki, siz bizi böyütmüsünüz, biz sizin övladlarınız sayılırıq. Eşitdiyimə görə təzə layihəsət hazırlayırsınız, efirə gələcəksiniz, hə? Harda? Əslində planımız da var, amma artıq planımızda belə iş var ki, layihə öz layihəmiz olsun. Oo. Bəli, öz layihəmizi kanallarımızın birində təqdim edəcəyik, inşallah ki. İki gözümlə kişinizin gözünüzü çıxardıram, başqa kanala geçsəz. Yox, yəni yenə də özümüzdən təklifi başlayacaq. Vəssalam. İnşallah. Qulaq sponsor pulunu özünüz yar böləcəksiniz. Nətər olacaq? Yox, onu təbii ki... Layihə rəhbəri öz olar. Layihə rəhbəri özümüz, bəli. Yəni ki, artıq biz verilişdən çıxandan sonra veriliş bağlansın, elə düşünmüş. Oho, oho. Niyə olmasın ki? Yəni, heç kəs apara bilməz sizin verilişi. Yəni, elə bir şeydir ki, veriliş. Yəni, o artıq övladındır sənin. Mən fikirləşirəm, o verilişin ilk günündən başlayırsan, axırda, yəni, elə çıxırsansa, bağlansa yaxşıdır. Bağlanacaq, yəni, deyirsiniz ki, yox olsaz. Yeni layihəmiz elə olsun. Elə olsun. Nə vaxtda olacaq, inşallah yeni mövsümdə olar, hə? Sintyabr ayına planlaşdırmışıq. Gündüz olar, axşam olar şovuz. Yox, mən sənə rəqib gələ bilmərəm də. Onda gündüz? Yəni, elə bir vaxt seçəcək ki, tamaşaçılarımız, bizi sevənlər, məktəbdə olmasınlar, evdə olsunlar. Xanımlarımız rahatca evdə yemək bişirəndə bizə baxa bilsinlər. Deyəsən, bu artıq təsadüf eləyir, Ağa Kərimin vaxtında.